onu Xruşov dövrünün Qarabağ şəhidi adlandırırlar. Erməni həkimin etdiyi səhv əməliyyatdan sonra 38 yaşında dünyasını dəyişən Nazim Hacıyev. 1924-cü il iyunun 3-də Nuxa şəhərində dünyaya gəlib. Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinə daxil olsa da, 2-ci Dünya Müharibəsi başlayandan sonra təhsilini yarımçıq qoyaraq Nuxaya qayıdır və burada yerli qəzetdə çalışır, müəllimlik edir. 1943-cü ildə müharibəyə çağırılan zaman xarici dil biliklərinə görə Nazimi Rusiya ərazisindəki kəşfiyyat məktəblərindən birinə göndərirlər. Cəmi 20 yaşında Xalq Daxili İşlər Komissarlığında işə götürülür. 36 yaşında Azərbaycan Kommunist Partiyasının ideologiya üzrə katibi seçilir. Bakı milyonçusu olmuş Hacı Zeynalabdin Tağıyevin qızı Sara xanımı heç kimin işə götürmədiyi bir vaxtda işlə təmin edir. Onun Azərbaycanlı sənət adamlarına xüsusi yardımları olurdu. Nazim Hacıyev Orta Asiyada deportasiya edilən Axsıxa türklərinin Azərbaycanda yerləşdirilməsinin təşəbbüskarı olub. ...1960-cı ildə SSR-nin ABŞ-la münasibətlərinin yumşalmasından istifadə edən ABŞ-dakı erməni diasporu, Ermənistanda Sovet hakimiyyətinin qurulmasının 40 illiyi münasibəti ilə Dağlıq Qarabağ və Naxçıvanın Ermənistan SSR-yə hədiyə edilməsini xahiş edirlər. Mikayanın təşəbbüsü ilə məsələ siyasi büroda müzakirəyə çıxarılır. Bölgəyə xüsusi komissiya göndərilir və onlar müxtəlif araşlarla geri qayıdırlar. Həmin vaxt Nazim Hacıyev də büroya Dağlıq Qarabağın və Naxçıvanın Azərbaycanın tarixi torpağı olması ilə bağlı daha bir araş göndərir. Komünist Partiyasının baş ideologu Suslov Nazim Hacıyevi dərhal Moskvaya çağırır. 36 yaşlı Azərbaycanlı siyasi büroda Mikoyan və Xruşova dəlillərlə sübut edir ki, Dağlıq Qarabağ və Naxçıvan Azərbaycanın tarixi torpaqlarıdır. Xruşov deyir, sərhədlərə əl vursaq, bir qarışıqlıq yaranar ki, sümükləri yığışdıra bilmərik. Odur ki, Sovet ailəsində dostcasına yaşamağa davam edək. Bu iclas zamanı yaşadığı stres Nazim Hacıyevin səhhətinə mənfi təsir göstərir. Kreml xəstəxanasında erməni həkim tərəfindən səhv əməliyyat olunan Nazim Hacıyev bir il sonra 38 yaşında müəmmalı şəkildə vəfat edir. Nazim Hacıyevi Bakıda 1-ci Fəxri Xiyabanda dəfn edirlər. Bakıdakı küçələrdən biri onun adını daşıyır. Oğlu Aydın Hacıyev Rusiyanın Arxangelsk vilayətində yaşayır, elmlər namizədidir. O, atasının fəaliyyəti və müəmmalı ölümü barədə kitabda yazıb.